Uzdul PHP dərslikə 13-cü qism PHP sallıq uçur cədvili. PHP-də dollar bəlgisi azsızlıq get yəki dollar bəlgisi azsızlıq post arqılı sallıq uçur cədvili yoluğa uçurunu təkşürdü. Sallıq uçur cədvili uçur yoluğanda sallıq uçur 11-dən uçur oqıydığa məşğulat olub qalsa çoxun bir xətərlik əhvalıqa alay diqqət qılış kərək. Mülazımdırda sallıq uçur cədvili təkşürüşünün an yaxşı usulü sallıq uçurunu bətnin uzgi yolla bir tərəf qılış. Oxşumağan bətlər ara uçur yoluğanı qarğanda xatalıq bolğa orlanı texim aslan bayqıqılı buludu. Ama git bilen post sulakı da kinşik saatlik dersimde tepsi toxtulmaz. Tövende PHP sallıq uçur cedulunin ki adi ülgü misalını göre baksaq. Mesela bu HD mücudu da ma form mayadın mayagic aralıqda bu bununki 6 post alette bununki ma bu sallıq uçur cedulunin mayadı inaklım bəduq. Anakin bu yada isim bir kırgızgüş belgildoq. Anakin bu yeşil diyen bir kırgızgüş belgiləb. Ma ikki sallıq uçurunun qiymətini welcome PHP degan mavi PHP özdigi yoludu. Bu PHP niki məzmun nima degəndə birisi mavi post arqılı miyədə post altında yollanğan ma sim name-ni ma post arqılı qubullab ama şu name degan qiymətini miyədə bizə mavi echo buyruq arqılı köstüb veriş. Anadakı astıda məsələn mavi sizin yaşınız miyədə mavi age tap mayada yaş qiymətini köstüb verişni ibarat. Məsələn bu misal qarsaq bu yerdə isim deyəngə Mərdan deyə yazsam yaşım 26-da. Uçurunu yollagandan kən bu yerdə qarşılığımız Mərdan sizin yaşınız 26 yaş deyə uçurunu köstübədi.